Azərbaycan Respublikasına gələn əcnəbilərdən dövlət sərhədində viza rəsmiləşdirilməsi və sərhəd nəzarəti zamanı rüşvət alınması, qərəzli surətdə qanuni ödənişlərdən artıq məbləğlərin tutulması barədə daxil olmuş məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti və Dövlət Sərhəd Xidməti tərəfindən birgə kompleks əməliyyat texniki tədbirləri həyata keçirilmiş və çoxsaylı cinayət faktları aşkar olunmuşdu. DTX-nın İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən məlumata görə 2018-ci il yanvarın 26-da keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində Bakı şəhəri Beynəlxalq Hava Limanından ölkəyə gələn əcnəbilərin viza rəsmiləşdirilməsi zamanı xidməti vəzifə sahiblərindən sui-istifadə edərək qanunla müəyyən edilmiş ödəmələrdən artıq məbləğ pul almış, Xarici İşlər Nazirliyinin Konsulluq İdarəsinin Beynəlxalq Hava Limanındakı viza şöbəsinin 3-cü katibi Xəlilli Eltonun qanunsuz əməlləri ifşa edilərək saxlanılıb. Həmçinin ölkəyə daxil olan xarici ölkə vətəndaşlarından əsassız olaraq müxtəlif məbləğlərdə pul almış Dövlət Sərhəd Xidmətinin əməkdaşları Baş Leytenant Zeynalov Lətif və nəzarətçi Gizir Qasımlı Zaurun qanunsuz əməlləri ifşa edilərək cinayət başında saxlanılıblar.